Təməli qoyulan Kəlbəcər rayonu Yanşaq kənd yaşayış məntəqəsi 421 ailə, birinci mərhələdə 218 ailə üçün layihələndirilib. Qaşqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayev dövlət başçısına məlumat verdi ki, yaşayış məntəqəsinin salınması üçün 20 illik perspektiv və həmin müddətdən sonraki inkişaf nəzərə alınmaqla 121,55 hektar həcmində torpaq sahəsinin ayrılması nəzərdə tutulub. Yaşayış məntəqəsində 264 ədəd bir mərtəbəli fərdi yaşayış evinin tikintisi ilə yanaşı 264 şagird yerlik məktəb, 80 yerlik uşaq bağçası, inzibati bina, idman klubu və s. nəzərdə tutulub. Məntəqədə istər evlərin, istərsə də sosial obyekt və küçələrin işıqlandırılmasında yaşıl enerji mənbələrinə istinad olunacaq.